Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Xəzərə baxırsınız, Can Güdən efirdədir. Aparıcınız mənəm, Dr. Tutu Zeynalova və bir-birinə maraqlı qonaqlarla həmişə olduğu kimi tibbi biliklərimizi artırmağa və sağlamlığımız mövzusunda mariflənməyə hazırsınızsa, o zaman başlayaq. Bugün ilk qonağımızla biz psixoloji problemlərdən danışacaq. Daha doğrusu, uşaqlarda diqqət əksikliyi və hiperaktivliyi haqqında danışacaq. Doğrudan da bir valideyn olaraq mən də bunu müşahidə edirəm ki, sizin də yəqin ki, ətrafınızda olan valideynlər və ya özünüz valideynsizsə, hərdən hiss edirsiniz və söhbətlər zamanı deyirsiniz ki, indiki uşaqlar belədir, gərək 100 dəfə çağırasan, sənə baxsın, hay versin və yaxud nə bilim, və yaxud da deyirlər ki, bu uşağı bir yerdə saxlamaq olmur. Diqqət əksikliyi və hiperaktivliyi haqqında danışırıq. Bu bir normal haldır, yoxsa bir pozuntudur? Əgər bir pozuntudursa, səbəbi kimdir, nədir və bu məsələnin, bu problemin aradan qaldırılması üçün nələr etmək lazımdır? Elə bu mövzuda bizim qonağımız, bu mövzuda çox güvəndiyimiz klinik psixoloq, Peşəkar Psixologiya Mərkəzinin rəhbəri Nuriyə xanım Quliyeva studiyamızdadır. Gəlin suallarımızı Nuriyə xanıma ünvanlayaq. Hər vaxtınız xeyir olsun, xoş gəlmişsiniz Nuriyə xanım. Mən də hər kəs salamlayıram. Əleyküm salam və biz diqqət əksikliyi və hiperaktivlik danışırıqsa, bu haqda danışırıqsa pozuntusu deməliyik əslində. Çünki diqqət əksikliyi və hiperaktivlik norma ola bilməz. Ümumiyyətlə, nə deməkdir bu? Nəyi nəzərdə tuturuq? Diqqət əksikliyi hər uşağa bu diaqnoz qoyulmur, yəni vurğuluyuram hər zaman. Bu bir diaqnozdur, amma biz yəqin adət hala almışıq, kimləsə söhbət eləyən zaman belə uşaq biraz hərəkətli oldu, sənin uşağın hiperaktivdir, bunu həkimə apar və s. belə bir yönləndirmələr olur. Bir yerdə durmur. Durmur, amma hər aktiv uşaq hiperaktiv deyil, yəni hiperaktivlik bir diaqnozdur və həkim psixiatr tərəfindən qoyulur. Ümumiyyətlə, diqqət əksikliyi və hiperaktivlik pozuntusu uşağın yaşına, uşaq demək, yəni yeniyetmə və gənclərdə də olduğu üçün şəxsin yaşına və inkişaf səviyyəsinə uyğun olmayan şəkildə diqqətsizliyi, hərəkətliliyi və impulsiv olmasıdır. Əsasən, mən 3 əlamət başlıq belə deyək saydım. Diqqətsizlik, yəni hər diqqətsiz uşağa bu diaqnoz qoyulmayacaqdır. Diqqətsizlik özü bir xüsusiyyət kimi də ola bilər, bilirsiniz gündəmdə. Biz pandemiyadan sonra, onlayn təlimə keçdikdən sonra çox uşaqda təəssüf ki, demək olar ki, təhsil sistemindəki dəyişiklik diqqətsizliyə gətirib çıxartdı. Və mən deyərdim ki, bu diqqətsizliyin bir çox səbəbi psixoloji durumdur. Həmçinin telefondan, planşetdən, kompüterdən, texnoloji vasitələrdən qədərincə istifadə etməməkdir. Bu ayrı. Amma biz diaqnozdakı diqqətsizlikdən danışırıqsa, bu 7 yaşından öncə başlamalıdır bu əlamətlər və davam etməlidir yetkinlik dövrünə kimi. Həmçinin yetkinlərdə də bu davam edir, amma get-gedə təbii ki, azalır. Yəni, qismən bunlar azala bilir. Əsas əlamətlər nədir? Diqqəti cəmləməkdə çətinlik çəkir bu şəxs, diqqəti davam etdirməkdə çətinlik çəkir, bir fəaliyyətə başlayır, amma onu yenə yarımçıq qoyur, tamamlamır. Hətta ola bilər ki, həmin uşaq bunu hər hansı bir, belə deyək ki, puzzle-dır və ya hər hansı bir zihni... Məsələn, nümunə olaraq, misal, necə çəkə bilərsiniz bu qeyd etdiyiniz əlamətləri ki, biz məişətdə bunu fərqinə varaq, uşaqda bu problem varsa? Bu problemi ən çox müəllimlər valideynləri yönləndirir. Çünki az yaşlı uşaqlarda çox fərqinə varmırlar diqqətsizliyin, amma təlim problemi... Prosesi daha doğrusu elədir ki, artıq problem ortaya çıxır. Uşaq diqqətini toplamalıdır və 45 dəqiqə ərzində müəyyən bir işlə, fəaliyyətlə məşğul olmalıdır. Həmçinin ev tapşırığı etməlidir. Baxın, elə burada sərbəst iş zamanı uşaqlar xətaları yol verirlər. Ev tapşırığını gəlib axtarırlar ki, ev tapşırığı nə vermişdi müəllim? Çünki müəllim elə bir şikayət edir ki, valideynə, o uşaq sinifdədir. Amma məndə deyil fikri, diqqəti məndə deyil, kənara yayınıbdır. Və ya bu uşaqlarda asanlıqla kiçik bir şey onların dərhal fikirlərini yayındıra bilər, diqqətlərini yayındıra bilər. Əsas əlamətlər budur, yəni diqqət toplamaqda çətinlikdir, davam etdirməkdə çətinlikdir, fəaliyyət yarımçıqdır, nə isə itirirlər, mən bunu vurgulamaq istəyirəm. Tutaq ki, bugün idman dərsləri var və konkret bu formanı, hansı formaya götürməli? Hər gün nəsə qoyub gəlirlər məktəbdə? Ya evdən gedəndə nə isə unudacaq, ya da məktəbdə nə isə qoyub gələcəkdir. Digər tərəfi, hiperaktivlik tərəfini istəyirəm toxunum. Çünki burada qarışıq tiplər var, həm diqqət əksikliyi olan, həm impulsiv, həm də hiperaktiv uşaqlar. Bir qarışıq tipimiz var, bütün əlamətləri demək olar ki, özündə cəmləyən. Amma bir də var ki, bir az öncə yalnız diqqətində problem olan, ikinci sadaladığımız isə hiperaktiv və impulsiv tiplərimiz var.
bu uşaqlar çox hərəkətlidirlər. Yenə də amma yaşına və bunu vurğulayaraq, yəni mütləq vurğulamaq istəyirəm, yaşına və inkişaf səviyyəsinə uyğun olmayan şəkildə. Nəyə görə 7 yaş hətta gözləyirlər həkimlər? Çünki 5-6 yaşındakı uşaq, 3 yaşındakı uşaq onsuz da hərəkətli olmalıdır. Və bu hərəkətlilik bir şeyi öyrənməyə, zihni qabiliyyətin inkişaf etdirilməsinə xidmət edir. Bu belə də olmalıdır. Əksinə, biz pasiv uşaq görəndə, çox sakit uşaq görəndə, burada nəsə bir şey var, biz bunu axtarırıq. Adətən valideyn deyir ki, niyə sındırır, nə üçün maşınla oynayır, biz onu həvəslə aldıq, uşaq onu sındırdı. Əslində, uşaq onu kəşf edir. Biz sındırmış kimi görürük, davranış kimi görürük, amma əslində, uşaq orada nələrisə, bu necə mexanizmlə işləyir, bu necə birləşdirilir və s. incəliyir və bununla belə uşaq öyrənir. Ona görə bunu qarışdırmayaq, yəni hiperaktivlik kimi qəbul etmirik. Hiperaktivlik, aşırı hərəkətlilik varsa, sözü kəsirlər, bu impulsivlik xüsusiyyətlərdə daha çox danışırlar, bir yerdə qərar tuta bilmirlər, məsələn, parta masa arxasında eləşibdir, bilir ki, tam diqqəti müəllimdə olmalıdır, amma əl-ayaq daim tərpənir və bu yetkinlik yaşında da davam edə bilər. Impulsivlik isə bir çoxumuzda bəlkə də var, amma səbirsizlik, növbə gözləyə bilməmə, valideyn danışır, uşaq gəlir, gözləyə bilmir növbəsini, sözünü kəsir. Bunlar da impulsivlik, tələskənlik əlamətləridir. Yəni, hər hərəkətli uşaq hiperaktiv deyil, belə başa düşdüm. Uşağın əslində aktiv olmağı, hər şeyində maraqlanmağı bu normal bir haldır. O deməkdir ki, uşaq inkişaf edir. Siz səbəbini nədə görürsünüz bunların, Nuriyyə xanım? Yəni, ola bilərmi ki, bu digital aləm, bu oyunlar, çünki doğru da bəzən uşaqların fikri o qədər o oyunlarda olur ki, onlar fikirləşirlər ki, dərs qutarsa, mən qaçım o oyunu oynayayım, dünən filan yerdə yarımçı qaldı və s. və dərsdə olmamaqların səbəbi çox vaxtı da məhz o oyunlara yönəlmələri olur. Başqa hansı səbəblər var? Ən çox, yəni bu diaqnozdan danışırıqsa biz, ən çox səbəb genetik səbəblərdir. Yəni, ailədə, kimdəsə, yaxın qohumlarda varsa, uşaqda çıxma ehtimalı var, yəni uşaqda da olma ehtimalı var. Xüsusən də ana-atada varsa birbaşa, uşaqda 60% ehtimal olacaq ki, bu uşaqda da diqqət təsirliyi və hiperaktivlik sindromu çıxsın. Amma digər səbəblər də var ki, bu tam təsdiq olunmuş səbəbdir. Digər səbəblər də var ki, dopamin və noradrenalin səviyyəsinin digər uşaqlardan az olduğu deyilir. Və təbii ki, ona görə biz həkimlərə gedin deyirik ki, onlar bu əsasda dərmanlar, yəni əsassız yerə dərman yazmır həkim. Valideynlər qorxur, tutuq hanım, həddən artıq çox qorxurlar ki, biz gedərik, asıllıq yaradar bu dərman, mənim uşağımı uzun müddətmi, ömür boyu mu dərman çəkəcək? Xeyr, bir yerə kimi həkim tövsiyə edir ki, burada terapiya lazımdır, yoxsa burada terapiya ilə birgə dərman lazımdır. Yəni, bu maddələr də həmin dərmanlarda olur və mütləqdir, bunu terapiya psixoloq edə bilmir. Biz sadəcə müəyyən xüsusiyyətləri təbii ki, aradan qaldıra bilərik, inkişaf elətdirə bilərik, amma mütləq burada həkim müdaxilə etməlidir. Bir səbəb də ananın yaşının gənc olması kimi göstərilir, yəni erkən hamiləliklər diqqət təsirli və hiperaktivlik pozuntusunun riskini artırır. Həmçinin, əgər anada təəssüf hissinə deyirəm ki, mənfi vərdişlər varsa, siqaret çəkmə, zərərli vərdişlər varsa, dərman qəbul edibsə, bu da riski artıra bilir. Məsələn, müalicə metodlarından danışırıqsa, əgər burada müalicə, psixoterapiya, dərman müalicəsi, yoxsa aparatla da mı müalicəsi var? Yəni, necə işləyirsiniz belə uşaqlarla, belə fərdlərlə? Birinci işimiz həkimdir. Həkimdən keçməlidir uşaq, dərman təyin olunarsa, məsləhət biləcəksə. Amma hər uşaqda dərman təyin olunmur, yəqin. Bəli, təyin olunmur və olunduqda da az doza ilə başlanılır, təbii ki. Amma terapiya mütləqdir. Birinci, biz burada terapiyada bir neçə istiqamətdə işləyirik, valideynlərlə işləyirik, pasiyentlə işləyirik, yaş qrupuna əsasən ya psixoterapiya ola bilər və ya xüsusi diqqət artırıcı, hərəkətliyə azaldan, impulsivliyə nəzarət edən müəyyən terapiyalar var ki, biz bunları işləyirik. Məsələn, Life Kinetic terapiyası var, Alman proqramında, Azərbaycanda yeganə olaraq bizim mərkəzdə tətbiq olunur. Çox gözəl bir terapiyadır, 4 yaşdan yuxarı hər kəs iştirak edə bilən. Nədir üstünlüyü və nədən ibarətdir? Life Kinetic üstünlüyü odur ki, sağ və sol yarım kürə, beynimizin həm sağ, həm sol yarım kürəsi eyni anda işləyir, aktiv hala gətirir. Oradakı nümunələr, oradakı tapşırıqlar, məşqlər hər iki yarım kürənin, beynin hər iki yarım kürəsinin xüsusiyyətlərini aktivləşdirir, artırır və bu da nə deməkdir? Beynimizin daha çox potensialından biz istifadə edə bilirik. IQ 12% artır, 3 ay mütəmadi istifadə bu tətbiqdən sonra diqqətdə 30% artış əldə edirik. Yəni, Life Kinetic ümumiyyətlə disleksiyalı uşaqlar
uşaqlarda, diqqət əksikliyi olan uşaqlarda və digər problemlərdə çox həll edici rola malikdir. Bu artış qalıcıdır mı, yoxsa aparatın məsələn, istifadə müddətində daha gözə çarpan olub, sonra getdikcə azala bilər mi? Life kinetikdə biz aparatdan istifadə etmirik, sadəcə məşqlərdir. Məşqlərdir, aa, Süsü əla. Süsü məşqlərdir, heç bir aparatdan istifadə etmirik. Mən bura bir, aparatlara bir mənalı yanaşmıram, açıq bunu da yeri gəlmişkən bildirim. Çünki bəzi aparatlar var ki, bütün dünyada reklam olunur, elan olunur, amma onlar təklikdə heç bir şey yaramır. Kompleks yalnız, malicədə. Bəli, mütləq. Terapiya ilə birlikdə yardımçı rol oynayır, amma heç bir halda psixologa getməyəsiniz, yalnız aparata, yəni bəzi psixologlar bunu tətbiq edir, yalnız aparata getsin, bu heç bir mənası yoxdur. Yəni təklikdə aparatlar heç bir rola malik deyil, nəticə vermir. Bizdə həmçinin bəlkə də diqqət əksikliyi olan uşaqların valideynləri bu proqramı çox eşidirlər. Azərbaycanda düzdür, yenidir. Attentioner proqramı var. Bu da Alman proqramıdır. 15 Attention, diqqət. Attentioner, bəli. Burada da yenə heç bir aparatdan istifadə olunmur, amma yenə də sağ və sol yarımkürə beynin aktiv vəziyyətə gətirilir və uşağın diqqətini paylanmasında çox gözəl rol oynayır. Orada səsli və görüntülü qıcıqlandırıcılardan, yayındırıcılardan uşağı yayınaraq eyni anda bir neçə işi görməyinə qədər təmin edə bilərik. Və qalıcıdır. Qalıcıdır, amma bunu vurğulayım ki, psixoloji vəziyyətlərdən elədir ki, hər hansı bir travmaya bağlı olaraq bu yenidən geriləmə ola bilər və ya diqqətsizlik, biraz öncə də vurğuladım, bir diaqnoz kimi deyil də psixoloji vəziyyətimizlə bağlı olaraq, yəni yetkin yaşda da çıxa bilər, amma bu diaqnoz deyil. Yəni bizim diaqnoz deməyimiz üçün 7 yaşından öncə əlamətlərin, hətta hamiləlik dövründə belə valideynlər deyir ki, bu uşaq mənim bətnimdə olarkən belə çox hərəkətli idi. Ya da uşaq yeni dünyaya gəlibdir, çağadır. Körpədir, çox hərəkətlidir, yuxusuzdur, çox ağlağan uşaqdır, həssas uşaqdır. Yəni bu şikayətlər öncədən artıq başlanılır. Amma diaqnoz qoyulmur ona görə ki, əlamətlər, yəni xüsusiyyət olduğu üçün əlamətlər azala bilər. Aydındır. Əziz dostlar, siz Xəzərə baxırsınız, Can Güdən efirdədir və Nuriyə Quliyeva, klinik psixoloq, Peşəkar Psixologiya Mərkəzinin rəhbəri studiyamızın qonağıdır. Biz uşaqlarda, elə həmçinin yeniyetmələrdə də diqqət əksikliyi və hiperaktivlik haqqında danışırıq və müasir psixologiyada bu problemin həlli yolları, müalicə metodları hansılardır? Elə müalicə demişkən, metodlarını izah etdiniz. Müalicə nə qədər davam edir, neçə müddət və müalicə olunmazsa nə olar, nə baş verir? Niyə biz israr edirik ki, bu müalicə olunsun? Çox fərdidir, yəni konkret müddət deməkdə çox çətinlik çəkərik. Sadəcə valideynin artıq irəliləyişi görür və nəzarəti mütləq etdirmək lazımdır. Amma müəyyən bir müddət, 6 ay, 1 ilə qədər müəyyən müalicə tələb edir. Biraz öncə dediyim proqramlar isə 3-4 ay ərzində tətbiq olunan proqramlardır. Və müalicə olunmazsa nə olar? Təəssüf ki, davranış pozuntuları çox artacaqdır. Gələcəkdə qanuna zidd davranışlara qədər gedib çıxa bilir bu davranışlar. Çünki hiperaktiv insanlara daim iradlar bildirilir, sən səhv etmirsən bildirilir və o davranışı mənfi olaraq yönünü dəyişməyə sanki bir növ məcbur edilir. Çünki düşünmək lazımdır ki, onu qəsdən eləmir. Yəni, bunu qəsdən etmir. Həmçinin müalicə olunmazsa, özgüvən aşağı olacaqdır, sosial münasibətlərdə ciddi problemlər və diqqətsizliklə bağlı problemlərə rast gələcək. Mən nümunələr çəkmək istəyirəm burada yeri gəlmişkən. Yəni, valideynlər deyə bilər ki, böyükdür, artıq hərəkətliliyini beyindir. Bunu əlbəttə ki, tənzimləyəcək, məntiq yerində də bilir ki, nə etmək lazımdır, bunun sonucu nədir, nəticəsi nədir. Müəyyən qisim bundan gedir, yəni müəyyən qədər azalma olur. Amma elə yetkin insanlar tanıyıram ki, dərhal bir impulsivliklə deyək də belə nəticəni düşünmədən hər hansı bir işə addım atıblar və o işdə müflis olublar. Yəni bu da bu impulsivliyin bir əlamətidir və ya diqqətsizliklə bağlı o qədər iş adamları müəyyən bir karyerası var, müəyyən bir müvəffəqiyyəti var, amma diqqətsizliklə bağlı şikayətlər davam edir. Görün, əslində bu diqqətsizliyi aradan qaldırsaydı onun potensialı hansı həddə olardı. Yəni bu bir növ zihni və akademik olaraq məhdudiyyətlərə gətirir və bu gəncin, bu uşağın, bu yeniyetmənin
mümkün potensialının aşağı həddini görmüş oluruq. Əslində bu qeyd etdiyiniz impulsivlik ən çox elə səhv qərarların səbəbi və yaxud deyək ki, impulsiv davranıb nəyisə istəmədən dağılırıq, kiminsə körünü qırırıq. Yəni hətta Quranda da var ki, o əsəbi halda heç vaxtı cavab qaytarma, kompromisə get, konfliktə girmə. Çünki sonradan doğrudan da hər şey sakitləşəndən sonra görürsünüz ki, hə mən gərək bunu burada deməzdim, gərək bunu burada eləməzdim. Gərək bu qərarı bu o hirsli vaxtımda o anda verməzdim kimi bizim məyusluğumuz olur ki, bu da arzu olunan deyil. Ailələrə nə məsləhət görürsünüz Nuriyə xanım? Bax, hiperaktiv uşaqları olan, diqqət əksikliyi uşaqları olan. Çünki bugün bəlkə, bilmirəm, mən müşahidə edəndə hərdən fikirləşirəm ki, bəlkə bunların səbəbi biraz da sevgisizlikdir. Bugün gənc ailələr iş həyatında çox aktivdirlər, evə gəlirlər, yorulun uşaqlara vaxt ayırmırlar. Bugün sosial həyat, sosial media, yəni orada keçirdiyimiz zaman və sanki bu da bir xəstəlik kimi, yəni girirsən, çıxa bilmirsən sosial şəbəkə, nəticədə uşaq diqqətsiz qalır. Sevgisizlik də ola bilərmi bunun bir səbəbi də? Elədirsə, ailələrə nə məsləhət görürsünüz? Diqqətsizliyin səbəbi kimi ola bilər, amma diaqnozun, yəni biz əgər bütöv diaqnozdan danışıqsa, səbəbi tam olaraq bu deyil. Amma əlamətləri biz müəyyən qədər sanki bir az qüvvətləndirmiş ola bilərik. Və yaxud o hiperaktiv uşaq ola bilərmi ki, diqqət cəlb eləmək istəyir valideynin? Mütləq. Və o diqqəti aldıqdan sonra mən hər zaman vurgulayıram, diqqətin uşaq üçün pis və yaxşısı yoxdur, sevginiz də onun üçün diqqətdir, əsəbiniz də onun üçün diqqətdir, çünki o istədiyini alır və sizin ona yönəlmənizə nail olur. Yəni sadəcə bizdən bir reaksiya istəyir. Reaksiya istəyir, pis, yaxşı, yəni reaksiya istəyir və bunu bir dəfə aldıqda, yəni tutaq ki, valideyn deyə bilər ki, mən tam diqqətimi verirəm, amma bu davranışda da səsimi yüksəldirəm, yəni uşaq artıq o davranışın istəyinə nail oldu və həmin mənfi davranışı başlayır qüvvətləndirməyə ki, yalnız belə halda valideyni mənə yönəlir və məni dinləyir. Bu, psixoloji diqqətsizlikdən gedir söhbət. Amma əgər bizim uşağımızda diaqnoz varsa, yəni həkim təyin edibsə, klinik göstəricilər olan diaqnozdur, həkim təyin edibsə, onda biz bunu qəbul etməliyik. Yəni, mənim uşağım bunu qəsdən eləmir. Birinci, buna valideynlər bu cür yanaşmalıdırlar ki, uşaq bunu bilərək eləmir, qəsdən eləmir, o düşünə bilmir. Digər uşaqlar, bəlkə də həm yaşıdları, bu fəaliyyətin sonunda onu nə gözləyir, mükafatımı, cəzasımı, yaxşı bir şeymi, hər bir şeyi təhlil edə bilir. Amma bu uşaqlar impulsivdir və enerji o qədər yüksəkdir ki, məntiq sanki bloklanır və o enerji ilə, impulsivliklə o hərəkət edir. Bəs məktəblərdə, bağçalarda necə iş aparılmalıdır bu şagirdlərlə, bu uşaqlarla? Çünki bəzən görürsən ki, bir uşaq bütün sinifin, bütün məktəbin, bizim bir həkim yoldaşımızın övladı var ki, artıq necə məktəb dəyişir, deyir, mənim uşağıma heç bir məktəb yiyə durmur. Çünki doğrudan da sözün əsr mənasında uşaq aləmi dağıdır və nəinki sinifdə, məktəbdə də aləmi qatır bir-birinə. Yəni, doğrudan da həm müəllimlərə çətindir belə uşaqlarla işləmək, həm ortamda intizam pozulur. Bu uşaqlarla məktəblərdə, bağçalarda hansı işlər aparılmalıdır? Yəni, mütləq ki, yəqin ki, o bağçalarda bir psixoloq olmalıdır. Bəli, məktəblərimizdə də var psixoloqlar, həmçinin bağçalarımızda da var. Ümumiyyətlə, müəllimlər, mən pasiyentlərlə işləyəndə müəllimlərinlə mütləq əlaqəyə keçirəm və onlardan xüsusi xahişlərim olur. Çünki bu üç bucaqdır. Burada mərkəzdə uşaqdır, valideyindir digər tərəfdə və həmçinin müəllimədir. Biz psixoloq sadəcə bu üçündə nələri daha yaxşı edək, onlar bizə necə dəstək ola bilərlər, bu uşağın potensialını ortaya çıxartmaq lazımdır. Bu diaqnozu mümkün qədər mənfi tərəflərini deyək, fəsadlarını deyək minimuma indirmək lazımdır. Əlbəttə ki, orada bizim pedagoglarımız çox böyük rol oynayır. Çünki uşaq günün 3-4 saatini məktəbdədir və ya bağçada 7-8 saat uşaq vaxt keçirdir. Müəllimlər yaxşı olar ki, ən çox da məktəb müəllimlərinə mənim sözüm olardı ki, xahişim olardı ki, o uşaqları arxa sıralara aparmasınlar. Çünki adətən belə edirlər. Səs salır, sinifin abahavasını körlüyür. Ya küncdə olur uşaq, ya arxada. Bir küncdə olacaqdır, ən sonda olacaqdır ki, mani olmasın. Əksinə, o öndə olsa, daha çox biləcəkdir ki, müəllimə ona nəzarət edir. Və müəllimə ilə daha məsuliyyətli davranacaq. Həmçinin müəllimənin ona müdaxilə etməsi də çox asan da olacaqdır. Məsələn, hətta belə bir metoddan istifadə edirik. Müəllimlə uşaq arasında həftəlik bir kod
hərəkət olur və ya söz olur. Ya uşağın yanına keçəndə həmin hərəkəti edə bilər, tutaq ki, çiyninə toxuna bilər, yəni daha diqqətli olur. Amma bunu sinifdə elan etməmək şərti ilə. Çünki elan etsə, uşaq təcrid olunmuş və fərqli olduğunun fərqinə varacaqdır. Digər uşaqların ona münasibəti dəyişəcəkdir və uşaq özünü tənqid etməyə, alçaldılmağa hiss etmiş kimi hiss edəcək. Diskriminasiya kimi olacaq bir növ. Belə bir hiss etmiş olacaq. Ona görə bir kodla, müəllimlə uşaq arasında belə bir ünsiyyət olsa öncədən çox faydalı olar deyə düşünürəm. Bir əlavəm də var valideynlərə, bunu deməyə unutdum. Aktiv uşaqları mütləq hər hansı bir bacarıqları olduqları fəaliyyət, idman fəaliyyətinə yönləndirsinlər. Gimnastika ola bilər, üzgüçülük çox-çox faydalıdır. Nəyə marağı varsa uşağın? Bəli, rəqs ola bilər ki, orada özlərini tapsın. Amma aqresiv idmandan söhbət getmir. Çünki o uşaqlarda davranış pozuntusuna meyilli olduqları üçün əksinə daha da şiddətlənəcək və davranış pozuntusu artmış olacaq. Aydındır. Nurə xanım, söhbətinizə doyulmaz, amma vaxtımız təəssüf ki, tamamdır. Çox xoş oldu sizinlə həm söhbət olmaq yenidən. Nurə Quliyeva klinik psixoloq, Peşəkar Psixologiya Mərkəzinin rəhbəri, dostlar, qonağımız idi. Can Güdən isə birazdan davam edəcək. Bugün düşünürəm ki, biraz yaşlı sözünü mən sevmirəm, yaşlılıqla barışmaq da istəmir insanlar. Hər yaşın öz gözəlliyi var, amma yenə də yaşa dolduqca qarşılaşdığımız xəstəliklər, qarşılaşdığımız sağlamlıq problemləri, bu problemlərin qarşısını necə ala bilərik, necə sağlam qocala bilərik qısacası, bunu müzakirə edəcəyik və qonağımız Liv Banadeo Hospital-dan dəvət alıb, daxili xəstəliklər uzmanı Dr. Nəzrin Namazova studiyamızdadır. Xoş gəlmişsiniz, hər vaxtınız xeyir olsun. Nəzri xan, biz insan gənc olanda, cavan olanda elə bilir ki, həmişə belə qalacaq. Nənəmiz, ay bala, ayaqı isti saxla, ay bala, çölə çıxırsan geyin, nə bilim, bunu ye, bu faydalıdır, xəstələnmiş səsə bunu iç deyəndə biz biraz göz ardına alırıq ki, mənə heç nə olmaz. Sanki biz hər şeydən sığortalanmışıq və təəssüf ki, Allahın bizə verdiyi ən gözəl neymət o can sağlığını qoruyub saxlaya bilmirik. Yaşlı insanlar, ümumiyyətlə, nələrə diqqət yetirməlidir? Ümumiyyətlə, belə giriş vermək istəyərdim ki, yaşlanma ilə bərabər bizim bütün vücudumuzdakı hüceyrələr, toxumalar, orqan və sistemlərdə geri dönüşümü olmayan bir çox proseslər başlayır. Və beləliklə də get-gedə artıq şəxslərin özünü idarə etmə qabiliyyətinin belə azaldığı və birisindən bağımlı olaraq yaşadığı bir dönəmə qədər gedib çıxa bilir. Bu dönəmdə, ümumiyyətlə, Dünya Səhiyyə Təşkilatı tərəfindən 65 yaş və üstü yaşlı nəsil olaraq, 65 yaş üstü yaşlı nəsil olaraq, 85 yaş və üzəri isə daha yaşlı və ahıl nəsil olaraq adlandırılır. Bizim bədənimizdə, yəni vücudda hansı dəyişikliklər baş verir, onları biraz vurğulamaq istəyərdim. Ən çox da ürək-damar sistemindən, ürəyin qanı qovma gücündə azalma, ateroskleroz, arterial qan təzyiqinin yüksəlməsi, tənəffüs sistemində bir çox dəyişikliklər, yəni oksigen-karbon qazının mübadiləsində pozğunluqlar, oynaq-daraq hərəkət sistemimizdə degenerativ dəyişikliklər və dolayısıyla da bütün vücudumuzu etkiləyən xroniki xəstəliklər başlayır. Bu dönəmdə bizim daha çox diqqət etməmiz gərəkən durumlar xroniki xəstəliklərin gedişatında dərman müalicələrinin gedişatıdır. Belə ki, dolayısıyla biz daha çox nəyə rast gəlirik? Mənim təzyiq dərmanım yaxşıdır, al bunu qəbul et, o deyir ki, yox, bunu da qəbul et və s. və s. Necə ki, kimisə gözlüyünü taxırıq, eynəyini taxmağı sevir yaşlı insanlar ki, bu yaxşıdır, mənə düşür. Eləcə də dərmanlarda da təəssüf ki, biz bunu görürük və yaxud hərdən bəzən olurdu, məsələn, nənəmdən yadımdadır, deyirdi ki, bu boyda dərman mənə nə edəcəkdir? Sanki dərman kiçikdirsə, o təsir edəmir, ikisini, üçünü qəbul etmək lazımdır. Bax, istəyirəm ki, bu mövzuya toxuna. İşte, tam da vurgulamaq istədiyimiz əslində budur. Bir şəxsin 4 və üzəri dərman istifadəsi artıq çoxsaylı dərman istifadəsi, yəni polifarmasi dediyimiz termin ortaya çıxır və bu polifarmasinin özəlliklə də yaşlılarda qarşısını almağımızın önəmi bundan ibarətdir ki, yaşlandıqca bizim qaraciyərimizin və böyrəyimizin funksiyası zəifləyir. Qaraciyərin regenerasiya qabiliyyəti azalır, qan axımı azalır. Artıq əvvəlki qədər bədəndən toksik maddələrin atılması sürəti ilə getmir, artıq yavaşlamış olur və dolayısıyla
dolayısıyla da vücutta toksik maddeler çok rahat bir şekilde toplanıp ve bedene farklı yan təsirlər gösterebilir. Düşünün bir de üzerine bu bir neçe sayılı derman üst üste kabul edildiğinde ise bir çox organı derinden təsir gösteren yan təsirlər ortaya çıkabilir. Bunların karşısını almaq için bir çox amil var aslında. Onları vurgulamak isterdim. Daha çok biz yaşlı nesilde yanaşı xəstəliklər birlikdə görürük. Məsələn, arterial hipertenziya, şəkərli diabet, artritlər, ürəyin şəmi xəstəlikləri və göz xəstəliklərindən də glaukoma daha çox rast gəlirik. Yanaşı xəstəliklər olduğunda isə daha çox sayda dərman istifadəsi olur. Burada vurgulamaq istədiyim şey budur ki, xəstələr həkimlə müraciət etdiklərində daha öncədən istifadə etdikləri dərmanları mütləq söyləməlidirlər. Həkimlərə getdikdə fərqli xəstəliklərə görə fərqli həkimlərə gedilir və birdən çox sayda resept yazılmış olur və bəzən avtomatik olaraq əvvəlki dərmanların yazılmasına çox sıx rast gəlirik. Hətta reseptsiz dərman satışlarına həkimin də xəbərdar olmadan yazıldığını və satıldığını görmüş oluruq və dolayısıyla da bu da xəstələrdə çoxsaylı dərman istifadəsinə gətirib çıxarda bilər. Bir də yaşlı nəsildə daha çox diaqnozdan çox simptomuna yönəlik dərmanlar yazıldığında bu dərman sayıları biraz da artır. Məsələn, ürək bulanma üçün ayrı yazılır, baş ağrısı üçün ayrı yazılır, diz ağrısı üçün ayrı yazılır və ağrı kəsicilərin üst-üstə bir neçə sayda istifadəsi böyrəyin çox qısa bir müddətdə sıradan çıxmasına gətirib çıxarda bilir. Dolayısıyla da biz yaşlı nəsildə özellikle uyarırıq ki, ailənin digər üzvlərindən dərman vasitələr alıb içməsinlər, həkimlə danışmadan qətiyyən fərqli qrupdan olan preparatlar qəbul etməsinlər. Bununla yanaşı həkimlə mütləq daim nəzarət altında olsunlar və dərmanlar yazılarkən reseptlər gözdən təkrar-təkrar keçirilmiş olsun. Həkim də bu konuda diqqətli olmuş olsun. Nəzirə xanım, bir məsələyə də istəyirəm toxunasınız. Qida əlavələri də daxildirmi buna? Bəli. Çünki bu da istərsiniz həblərdir, kapsullardır. Əlbəttə, mən tam olaraq bunu da vurgulamaq istəyərdim. Bizim yaşlı nəsildə qida çatışmazlığı, yəni bunun da bir termin olaraq malnutrisyon dediyimiz bir terminimiz var. Qida çatışmazlığına çox rast gəlirik və xəstələrimizi dəyərləndirərək lazım olan şəxsə, lazım olan dozada qida əlavəsi veririk. Bunlar bəslənmə ürünləri ola bilər, mineral və ya vitaminlər ola bilər və yaxud da tamamilə fərqli, məsələn, protein əlavələri ola bilər. Yenə də şəxsə uyğun şəkildə kişisəlləşdirilmiş bir vəziyyətdə onlar seçilməlidir. Qida əlavələrini seçərkən xəstənin böyrək çaşmazlığını, ürək xəstəliklərini, qaraciyər xəstəliklərini mütləq nəzərə alaraq seçmək lazımdır. Əlbəttə ki, bunlar da sayı olaraq bizim dərman preparatlarının siyahısına daxil olmuş olur. Bunları da gözdən keçirmək lazımdır. Yəni o 4 dərman dediyinizə həm də qida əlavələri daxildir. Amma reallıq fərqlidir. Deyək ki, bir diabet xəstəsi bugün diabet dərmanını içir, yanaşı olaraq metformin yazılır, bundan əlavə mütləq ki, təzyiqi olur, təzyiq dərmanı yazılır, mütləq ki, artıq çəkisi olur, oynaqlarında problem olur, bir ona görə içir, periodik ağrıları olur, ağrı kəsici içir, ayman hamıda da əksikdir, da içirdi, yaxşı mənimsənsin, demagniya yazmaq lazımdır, bir də onu içir. Yəni, bu say gəlir 7, 8, 9, 10-a çıxır. Çünki mən məsələn pasientlərə deyəndə ki, yaşlı insanlardan soruşanda ki, su içirsizmi? Deyir doktor, elə gündə 8-9 stəkan dərmanla su içirəm. Bəli. Bizim də tam olaraq vurgulamaq istədiyimiz əslində budur. Polifarmasinin qarşısını almaq üçün hansı tədbirləri görə bilərik? Əlbəttə ki, xəstənin lazım olan dozada dərmanını belirli bir sürədə, yəni vaxtı təyin olunmuş vaxt ərzində içməlidir. Bunun uzun müddətli istifadəsi hansı fəsadlara gətirib çıxarda bilər? Bunu öncədən xəstə ilə həkim danışmalıdır. Hansı müddətdə içməlidir və hansı müddətdə saxlamalıdır? Bəzən elə olur ki, bir ay içilməsi gərəkən dərmanı 6 aya qədər istifadə etdiyini xəstələr fərqində olmadan belə davam etdirə bilirlər. Bizim bunları vaxtaşırı olaraq xəstə poliklinikaya kontrola gəlmək zorunda olduğu üçün o qan səviyyəsindəki dəyişikliklər kontrol altında saxlanılmalıdır ki, bu xəstədə bu dərmanı davam etdirməliyik, yoxsa kəsməliyik. Yəni, həkim deyibsə, bu dərmanı iç 2 ay sonra mənə geri gəl və yaxud bu dərmanı 3 ay istifadə elə sonra görüşək, 6 ay yaxşı təsir edir deyə içmək lazım deyil. 3 ay sonra gedib baxmaq lazımdır. Mən istəyərdim bir də daha bir vacib məqamlardan biri, bizdə xüsusilə qadınlarda, biz 50-60 yaşdan sonra görürük ki, qadınların sanki yerişi dəyişir, biraz ayaqlarda problem yaranır və s. Ümumiyyətlə,
Hərəkət dayaq sistemində yaranan problemlər və sağlamlığında nələrə diqqət yetirməlidirlər? Ümumiyyətlə, sümüklərimiz bizim həyati vacib orqanlarımızı qoruyan, əzəllərimizi dəstəkləyən, vücudumuzda hüceyrələrin çalışması üçün ən önəmli amil olan kalsium mineralların depolandığı orqandır, çox vacib orqandır və sümüklərimizin ağrımasına biganə qalmamalıyıq. Yaş ötdükcə, 35-40 yaşdan sonra hər il sümük kütləsinin 1%-ni itiririk. Biz bu gerçəyi də göz önündə bulunduraraq, belə deyim, mütləq şəkildə öncəsindən, yəni yaşlanmadan belə artıq profilaktik tədbirlərimizi görmək məcburiyyətindəyik. Dayaq hərəkət sisteminin zəifləməsi kimlərdə daha çox risk daşıyır deyə soruşsanız, daha çox 65 yaş və üzəri şəxslərdə, qadınlarda isə menopauza sonrası, yəni klimaks dövründə olan qadınlarda daha yüksək risk daşıyır. Yaşlı kişilərdə testosteron səviyyəsi azalmalar nəticəsində erken dönemdə menopauzaya girmiş qadınlar və yaxud yumurtalıqları əməliyyatla birlikdə çıxarılmış və dolayısıyla da hormonal balansı pozulmuş xanımlarda çox diqqət olmalıdırlar. Eyni zamanda yüksək doza uzun müddətli bəzi dərman istifadələrinin qəbulu, bunlara hansılar səbəbləri, steroid dediyimiz, kortikosteroidlər dediyimiz hormonal preparatların uzun müddətli istifadəsi, eyni zamanda mədə qoruyucuları çox da hafifə alırıq bəzən onlar, mədə qoruyucularının uzun müddətli istifadəsi, bəzi antiagregant dediyimiz qansulandırıcı dərmanlar, siklosporin və digər kimoterapiya dərmanları kimi bir çox dərman, epilepsiya dərmanlarını saya bilərik ki, bunlar osteoporozu sürətləndirirlər, sümük əriməsini sürətləndirirlər. Osteoporoz ümumiyyətlə nə deməkdir? Sümüklərimizin tərkibindəki kalsiumun get-gedə itirilməsi və nəticəsində sümüklərdə deşikli, zəif, qırılğan bir hala gəlməsidir. Hansı simptomlarla özünü göstərə bilər? Bu, belə deyə bilərəm ki, sümüklərdə qırılma olmadan çox sinsi, yəni hiləgər və təhlükəli bir xəstəlikdir. Ona görə də qısa bir müddət ərzində xəstələrdəki sümük əriməsi kövrəlmələrə, qırılmalara gətirib çıxarda bilər. Bunlar xroniki bel ağrılarına, eyni zamanda boy qısalmasına, sümüklərdə deformasiyalara, məsələn, belin kifosunda artma, yəni donqarlaşma dediyimiz vəziyyətlərə gətirib çıxarda bilər. Boy qısalması hiss edən xanımlar və yaxud kişilər fərq etməz. Mütləq şəkildə ən qısa sürədə xəstəxanaya başvurmalıdır, həkimə müraciət etməlidirlər. Onların sümük mineral densitometriyasına, gərəkirsə onurğa sütununun rentgen görüntülərinə baxılmalı və artıq qırılmalar başlayıbdırsa və yaxud osteoporoz dediyimiz mineralizasiya azalmışdırsa, ən erken sürədə müalicələrə və farmakolojik preparatlara başlamaq lazımdır. Bunları bildik. Yaranıbsa müalicə olmaq, həkimə getmək lazımdır. Necəsə etmək olarmı ki, bu problemlə qarşılaşmayaq və yaxud daha gec yaşlarda qarşılaşaq? Əlbəttə. Bunların ən başında təbii ki, fiziki aktivlik dayanır. Günlük tempolu şəkildə yerimək, pilləkən çıxma, tenis, yüngül ağırlıq qaldırma idmanları, heç olmasa belə ən pasiv belə aerobik hərəkətlər belə bizim sümüklərimizi qoruyan, əzəllərimizin gücünü saxlayan idman növləridir. Bunlarla ilk növbədə başlamaq, təbii ki, bir yanında qida əlavələri dediyimiz, minerallar dediyimiz, kalsiumun günlük 1500 mg qəbulu, D vitamininin 800 vahid ən az qəbulu, hətta belə deyərdim, yaşlı şəxslərdə biz qırılmalar olmasın deyə 65-75 nanogram mililitr D vitamininin qanda səviyyəsinin, konsentrasiyasının o səviyyədə olmasını tövsiyə edirik. Dolayısıyla D vitaminlərinin qəbul edilməsi, ardın bundan savayı rasionumuza çox diqqət göstərməliyik. Səhər, gün, orta, axşam hər üç yeməyimizdə ağartı məhsullarının olmasına diqqət göstərməliyik. Yaşıl bitkilərin, yaşıllıqlı bitkilərin yeyilməsinə diqqət göstərməliyik. Bəli, bəli. Eyni zamanda yaşlılarda nəyə diqqət edə bilərik, onu da söyləyim. Eşitmə artıq get-gedə yavaşlayır bildiyimiz bir çox səbəb yüzündən. Ən erken sürədə
Həkimə müraciət edib eşitmə cihazlarının istifadəsi ətraf mühitə olan adaptasiyanın bəli, pozğunluğunun qarşısını almaq, görmə sahəsinin müayinə edilməsi, ən erkən sürədə açqılardan istifadə, gözlüklərdən istifadə edilməsi və ev şəraitində olan basit qırılmaların qarşısını almaq üçün evdəki yıxılmaların qarşısını almaq məqsədi ilə olan düzənləmələr. Bunlar bəlkə xalçaların istifadəsi ola bilər, yerdə kiçik əşyaların olmaması, tutacaqların olması, yaşlı şəxslərin Walker dediğimiz dəstəklərlə yeriməsinin teşvik edilməsi ki, onların yıxılmasının qarşısını almalıyıq. Yıxılmanın qarşısını ala bilsək, sümüklərimizi möhkəmləndirə bilsək vaxtında, əlbəttə ki, bu qırıqlarla rast gəlmək. Yəni, onlara maksimum komfort yaratmaq lazımdır ki, daha keyfiyyətli həyat sürsünlər. Və bir məsələ də çox geniş yayılmış bir məsələdir. Düzdür, bütün xəstəliklərin cavanlaşdığını deyirik biz. Elə bir dövrdə yaşayırıq ki, hər gələn həkim deyir ki, bu xəstəliklər cavanlaşır və biz, mən şəxsən yanıma gələn 10 xəstədən 7-sində bu problemi görürəm. Qəbizlik, bağırsaq tənbəlliyi və s. yaşlı insanlarda da bunu çox görürük. Səbəbləri və vəziyyətdən çıxış yolu. Yaşlı şəxslərdə daha çox, dediyim kimi, yenə üstünə basa-basa söyləyirəm, orqan və sistemlər artıq əvvəlki kimi deyil. Yağ toxumasının balansı daha çox pozulub, əzələ sistemimiz azalmış olur, əzələlərin gücü və kitləsi azalmış olur, sarkopeniya dediyimiz bu vəziyyət ortaya çıxmış olur və dolayısıyla da yağ toxumasının daha çox artması nəticəsində bizim bədənimizdə leptin dediyimiz hormonun artması, əzələ gücü zəiflədiyi üçün bağırsağın hərəkətinin yavaşlaması, bağırsaq tənbəlliyinin ortaya çıxması yaşlılarımızda iştahın azalmasına gətirib çıxardır. İştah azalması ilə birlikdə şəxslərin artıq yemək alışqanlıqları tamamilə dəyişir. Miqdar olaraq azalır, birincisi. Su qəbulu azalır və hərəkət də azaldığında bərabərində bu bağırsaq tənbəlliyini daha da artırmış oluruq. Və yanaşı olaraq da qəbizliklər təbii ki, ortaya çıxır. Bunun qarşısını almaq üçün əzələ kütləsinin azalmamadan öncəsində mütləq şəkildə fiziki aktivlik, protein qəbulunun göz ardı edilməməsi, günlük kilo başına 1.5 qram protein qəbul edilməlidir mütləq şəkildə. Əgər bunu qəbul edə bilmirsə, protein əlavələrinin həkim tərəfindən təyin olunması gərəkir. Günlük ən az 1700 ml su içilməsi təşviq olunur. Ən az 1700 ml maye içilməsi gərəkir. Bütün bunları həyata keçirdiyimizdə biz bu bağırsaq tənbəlliyinin az da olsa qarşısını almış oluruq. Günlük olaraq aktivliyi unutmamalıyıq. Lifli qidaların qəbulunu unutmamalıyıq. Yaşlı şəxslər qəbizlik problemi yaşadığında çox tez-tez biz qəbizliyə qarşı olan preparatların qəbul etdiyini görürük. Çünki onlar onsuz da qırılqandırlar və qəbizlik yaşadığında ağrıları, sancılar çox olur və bunu yaşamaq istəmirlər, tez dərmana qaçırlar. Biz həkimlər olaraq dərmanların istifadəsini yaşlılarda azaltmaq istəyirik. Dolayısıyla da bu qəbizlik dərmanları da araya qataraq xəstələrimizin ishal olmasına, yaşlılarda bir çox bağırsaq problemlərini yanında gətirir, qan səviyyəsində qan duzlarının düşməsinə nəticələnir, şəkərlərin artmasına nəticələnir. Bu dərman vasitələrinin istifadəsini azaldaraq daha təbii yollarla qəbizliyin, yəni bağırsaq tənbəlliyinin çözməyə çalışmalıyıq. Bəs qan mineralları dediniz, qan duzları dediniz. Mən bir də istəyərdim ki, qan azlığı problemi məsələsinə toxunaq. Çünki qan azlığı problemi də bizim yaşlılarda kifayət qədər sıx-sıx gördüyümüz bir problemdir. Yaşlı şəxslərimizdə qan azlığı probleminə yanaşmamız biraz daha fərqli olur. Və bizim burada yenə də biraz check-up-ın önəmini ortaya qoymaq istəyirəm. Artıq 50 yaşdan sonra biz bağırsağımızla bağlı bir problem var mı, yox mu bilmək üçün rutin kolonoskopiya müayinəsinin edilməsini tövsiyə edirik. Çünki nədən? Yaşlı şəxslərdə qan azlığının ən çox rast gəlinən səbəbləri bağırsaqla bağlı qan itkiləridir. Qan itirmə nəticəsində olan qan azlığını aşkar etmək üçün də bu cür endoskopik müayinələrin aparılması, gastroskopiya, kolonoskopiya dediyimiz endoskopik müayinələrin aparılması məsləhət görülür. İkisi də eyni anda aparıla bilərmi? Bəli, ikisi də eyni anda tək səfərdə, tək işləm ilə həyata keçirilə bilir. Necə yaşından sonra kimlərdə kolonoskopiya və gastroskopiya vacibdir etmək? Artıq həm yaşlı nəsildə
həm qadın və həm kişilərdə 55 yaşdan yuxarı bağırsaq və mədənin taraması dediyimiz gastroskopiya və kolonoskopiyanın müayinəsini məsləhət görürük. Hansı aralıqlarla doktor? Heç bir problem aşkar edilməsə belə 5 ildə bir rutin etmək lazımdır. Hı-hı. Əgər bir problem varsa, təbii ki, müayinəsi, müalicəsi həyata keçirilib, o xəstənin rutin hər zaman daha sıx aralıqlarla kontrolda olması lazımdır. Qan azlığının altında başqa səbəblər də yata bilir. Sadəcə qan itirmələr deyil, miyelodisplastik sindrom dediyimiz yaşlılarda daha çox rast gəlinən qan xəstəliyi altından çıxa bilər. Biz yaşlı nəslimizi heç bir zaman göz ardı etməməliyik. Yəni vaxt aşırı müayinələrə gətirməliyik və aşkar edilən xəstəliklərə də vaxtında müalicələrinə başlayıb, müdaxilələrinə başlayıb bunların daha da gecikməməsinin qarşısını almalıyıq. Təşəkkür edirəm sizə ətraflı məlumat üçün, faydalı məsləhətlər üçün. Əminəm ki, artıq hər birimiz sağlam yaşa dolmaq üçün nələrə diqqət yetirmək lazımdır. Bunları bildik və öz mesajlarımızı aldıq və həyat tərzimizə daha çox diqqət yetirəcəyik ki, vaxtında yataq, vaxtında duraq, yediklərimizi bilək, fiziki aktiv olaq və bir sözlə sağlam yaşa dolaq. Təşəkkür edirəm sizə. Qeyd edim ki, qonağımız Lviv Vanadey Hospitalın daxili xəstəliklər uzmanı doktor Nəzrin Namazova idi.